Salam, mən biologiya müəllimi Könül Məmmədova. Bugün öz tərtib elədiyim bu məsələnin ən sadə izahını verməyə çalışacağım. Məsələnin şərtində deyilir ki, əgər yumurtalığın yetişmə zonasının sonunda əmələ gələn X xromosomlu daşıyan yönəldici cisimciklərin sayı, Y xromosomu daşıyan qametlərin sayından 10 ədəd çox olarsa, və X xromosomlu qametlərin Y xromosomlu qametlərə nisbəti 2-nin 3-ə kimidirsə, sonda yaranan Y xromosomlu yönəldici cisimciklərin sayını tapın. Bu məsələni ən sadə yolla həll eləmək üçün bir düsturumuzu xatırlatmaq istəyirəm. Biz demişdik ki, yetişmə zonasına daxil olan başlanğıc hüceyrələrin sayının üzərinə X cinsiyyət xromosomlu qametlərin sayını gəldikdə bizə Y cinsiyyət xromosomlu yönəldici cisimciklərin sayını verəcəkdir. Bu düsturdan, bu tənlik kimi buna yanaşsaq, Y xromosomlu yönəldici cisimciklərin sayından X xromosomlu qametləri çıxanda bu fərq bizə nəyi verir? Yetişmə zonasına daxil olan başlanğıc hüceyrələrin sayını verir. Burada da deyir ki, bax bu fərq X xromosomlu yönəldici cisimciklərlə Y xromosomlu qametlərin sayından deyir, 10 ədəd çoxdur. Yəni bu fərq ona bərabərdir. Deməli, həmin fərq mənə elə nəyi verdi? Başlanğıc hüceyrələrin sayını verdi. Deməli, yumurtalığın yetişmə zonasına neçə hüceyrə daxil olub? 10 hüceyrə daxil olub. 10 hüceyrə daxil olarsa neçə qamet və neçə yönəldici cisimcik yaranar? Bilirik ki, biri daxil olanda bir qamet, 3 yönəldici cisimcik yaranar. Deməli, onu da daxil olanda 10 ədəd qamet və 30 ədəd yönəldici cisimcik yaranacaq. Və sonra şərtində məsələnin deyir ki, X xromosomlu qametlərin Y xromosomlu qametlərə nisbəti 2-nin 3-ə kimidir. Deməli, bu 10 dənə qametdən 2N qədər X xromosomludur. 3N qədər Y xromosomludur. Bunların bir-birinə nisbəti 2-nin 3-ə kimidir. Və 2N, bu tənliyi həll eləsəm, 2N üstəgəl 3N bərabərdir 10. Bunların cəmi mənə 10-u verməlidir də, düzdür. Bu tənliyi həll eləsəm, buradan N nəyə bərabərdir? N 2-yə bərabərdir. N-i yerinə qoysam, 2N mənə verir 4. Deməli, qametlərdən 4-ü X cinsiyyət xromosomu daşıyır. 3N də 3 vur 2 eləyəcək 6. Deməli, qametlərdən 6. 6-sı Y cinsiyyət xromosomu daşıyır. Elədimi cəmi 10? Elədi. Deməli, 10 qametdən 4-ü X daşıyır. 6-sı isə Y cinsiyyət xromosomu daşıyır. Və bundan sonra artıq bunları tapandan sonra Y xromosomlu yönəldici cisimciklərin sayını tapmaq çox asandır. İstəsək elə bu düsturdan istifadə edib taparıq. Bayaq dediyim kimi başlanğıc hüceyrələrin sayının üzərinə qametdəki X cinsiyyət xromosomlu qametləri gəldikdə mənə yönəldici cisimcikdəki Y cinsiyyət xromosomlu yönəldici cisimciklərin sayını verəcək. Yəni onun üzərinə 4 gəlsən, cavab eləyəcək 14. 14 dənə yönəldici cisimci Y cinsiyyət xromosomu daşıyacaq. Və yaxud da başqa bir yolla da eləyə bilərik. Əmələ gələn 10 başlanğıc hüceyrədən, əmələ gələn 40 hüceyrədən yarısı, yəni 20-si X daşımalıdır. Digər yarısı 20-si isə Y cinsiyyət xromosomu daşımalıdır. İndi bu 20 dənə Y-dən əgər 6-sı qamətdədirsə, onda yönəldici cisimcikdə 20 çıx 6, 14 dənə Y daşıyan yönəldici cisimcik olacaqdır. Deməli, cavabımız olacaq 14.